dedim 11 manat 50 getdi 12 manat. Dedim mənə bu həkim dedi. Dedi tanış bir insan var ki, Rusiyada yaşayır, Rusiyada yaşayır, Moskvada. Oradan bu dərmanın qiymətini öyrənib bizim pulla 32 manat 50 getdi eləyir. Son günlərdə sosial şəbəkələrdə yayılan görüntülər ciddi müzakirə mövzusu olub. Belə ki, görüntüləri yayan xanım 3 ay qəbul etdiyi dərman preparatlarının içinin boş olduğunu göstərir. Vətəndaşların həyatı ilə oynayan işbazların cəzalandırılması üçün yayılan görüntüləri bir daha aidiyyatı qurumların nəzərinə çatdırırıq. Salam, hər vaxtınız xeyir olsun, əziz Facebook dostlar. Bu videonu şəxsən mən özüm. Dəniz Məmmədli çəkir. Deməli, çox-çox ümr istəyirəm. Yəni, mən indiyə qədər heç vaxt video çəkməmişəm. Səsim heç vaxt getməyir. Amma bugün çox məcbur qalıb. Bu videonu çəkmək məcbur oldum. Deməli, 3 aydır. Mən hər kəsə üzr istəyirəm. Qara ciyərimdə problem olduğuna görə müalicə aldım. Və bir çoxlarınızda yəqin ki, bu dərmanı tanıyırsınız, bilirsiniz ki, bu qaraciyər üçün. Deməli, mən bundan gündə 3 dəfə. 3 dəfə, hər dəfəsində də 2 istifadə edirəm. Yəni, günə 6 ədəd bundan istifadə edirəm. Və gördüyünüz kimi, bunun içərisində, mən sizə göstərəcəm. Bunun içərisində 3 listdir. Bu da eləyir 5 gün. Deməli, bu 5 gün ərzində gedir. Bu dərmanın da qiyməti 11 manat 50 qəpik 12 manat arasında. Yəni bu 3 ədəd, bu 3 list mənə günü 5 dəfə gedir. 3 aydır. Aya hardasa 80 manat mən bu dərmanı tutulurum. Deməli, bu günləri yenə mən yoxlanışa getdim və bir insaflı həkimin yəni ki, qəbulunda oldu. Və o həkim məndən soruşdu ki, bu esensial fotoğrafı neçə alırsınız? Mən də dedim, 11 manat 50 qəpik, 12 manat alırsınız. Deməli, bu həkim dedi. Dedi, tanış bir insan var ki, Rusiyada yaşayır, Rusiyada yaşayır, Moskvada. Oradan bu dərmanın qiymətini öyrənib bizim pulla 32 manat 50 qəpik eləyir. 11 manat, yəni 12 manat götürür. 12 manata 32 manat 50 qəpik alır. Deməli, bu dərmanlar arasında nə isə bir əmmamadır. Və həkim özü mənə dedi ki, çox xahiş edirəm. Evə getdikdən sonra həmin o esensiya dərmanın birini açır, yəni onun içinə baxın. Daha sizin gözünüzün qarşısında. Bu esensiya dərman kapsuladır. Bunu açırım. Görürsünüz ki, bu dərmanın içində heç nə yoxdur. Deməli, bu adi kalçıqdır. Bunun içi tam boş. Bak gördünüz. Bak görürsünüz. Yine de birini de açıram. Çok xahiş edirəm ki. Dikkatle bakın. Bak şimdi açtım. Bak gördünüz. Hiçbir şey yoktu bu dermanın içinde. Deməli mən 3 ayda sadece bu kalçıktan istifade edeyim. Mən müalicə alıram. Ve hiçbir netice görmürüm. Səndimin səbəb. Bak gözümüzün karşısında. Bu dermanın içinin boşalmalıdır. Şimdi çok adam diyor ki, eşi 12 manat cehenneme. Öyle değil. Yani ki, herkes okulu çok çetinliğinle kazanır. Demek ki, Azerbaycan sahibisi, tipi, bak budur. Bunlardan ibarettir. Boş derman, karşı. Bak, bak. Bak, gördünüz. Bak, bak. Mən çox xahiş edirəm, bu videonu görənlər, hər kəs bunu paylaşsın. Deməli, bu Azərbaycan istehsalıdır, sadəcə üstündə bilmirəm nə kodlar vururlar. Amma Rusiyadan gələnlərin içində, yəni kapsulaları hər kəs bilir ki, içində yəni, toz
Axırda daş gəldi. Bu amma tapı çıxdı. Yenə də açıb göstərə bilərdi. Bax, bizim səhvimə, bizim tip bu gündədir. Ona görə də ki, xəstəxanalarda xəstəliyin növbə yoxdur. Çox xahiş edirəm, yenə də hər kəsdən tam bunu paylaşsın.